Deməli, Qurban Məmmədov usanmaq bilmir. Britaniya hicrətindən sonra danışdığı yalan və böhtanlara cəmi cümlətanı bircə həftə cavab vermişik. Lakin 6 aydır adam yaş fıstıq kösüyü kimi hey tüstülənir və bu bədbəxin tüstüsü dumanlı albionu da bürüyüb. 19 yanvar mintinginin uğurundan sonra bu yenidən haray qoparır ki, Milli Şuranı ifşa edəcəm, bomba partladacam və s. Dünən bunun bombaları təcrübəli Qaradavoy Kərbəlayı Zalın Don Feyzullanın evindən tapdığı qarpızlardan da boş çıxdı. Gerçəkdən adam xəstədir. Dünən dediyi bütün yalan, böhtan və uydurmalardan sonra Fatihə surəsini avazla səsləndirməsi adamın insanların dini hissləri ilə oynayan bir din tüccarı olmasından xalqın xilası missiyasının güya ona verilməsi kimi sərsəmliyindən xəbər verir. Danışığından belə başa düşülür ki, bəs ölkənin siyasi mühitində hamı suya düşüb, bir dənə bu sudan quru çıxıb, bu missiyanı daşısın. Kamera kəşf olunandan, diktafon Azərbaycana ayaq basandan bəri Qurban Məmmədov onlardan öz yaxın dostlarına qarşı şantaj vasitəsi kimi istifadə edir. Bu dəfə də eyni əməli özünün 35 illik dostu adlandırdığı tanınmış vəkil Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Namizəd Səfərova qarşı istifadə etdi. Xislətində naqislik olduğu üçün bu adam canlı jüçok funksiyasını yerinə yetirir, amma hər dəfə də özü ilişir. Pis əməlləri təkrarlamaqdan usanmır, çünki qozbeli qəbir düzəldər deyirlər. Doğrusu, buna baş qoşmağa vaxt yoxdur, çünki qurbanın üzü də aydındır, astarı da, mahiyyəti də köhnə mitil kimi ortadadır. Adam dəfələrlə ifşa olur, amma hər dəfə özünü arsızlığa vurur. İndi hər gün təkrarlayır ki, mənim agent olduğumu sübut etsinlər. Vaxtilə Viktor Çerbikovun KKB məktəblərində dərslik kimi istifadə olunan bir kitabı çıxmışdı. Orada göstərilirdi ki, nə KKB, nə FBR, nə də digər təhlükəsizlik orqanları heç kəsə o cümlədən şəxsin özünə də arayış vermir ki, filan kəs bizim agentimiz olub. Həm də Çerbikov dırnaqarası dövlətçilik məsələlərində təhlükəsizlik orqanları ilə əməkdaşlıq edənləri dərəcəsinə görə ayrı-ayrı qruplara bölürdü. Agent, informator, gizli cəsus, könüllü durjnik və s. Deməli, Qurban Məmmədov 1998-ci ildə MT-nin şefi Namiq Abbasovla görüşüb, eyni ildə onun mavini Əli Nağıyevlə Qurd Qapsı restoranında yeyib içib, təhlükəsizlik orqanlarının rəhbəri ilə görüş və danışıqların audio yazıları sübut kimi ortada olub. MT-nə yalan məlumat verməyə görə 5 il iş alıb, aldığı sürüqü günə gün çəkib. Bunun adı nədir? Macəraçılıq, informator, yoxsa könüllü durjunlik fəaliyyəti. Adamdan soruşarlar, birincisi, niyə MT-nə məlumat vermirsən? İkincisi, bu yolu tutmuşsansa, niyə yalan məlumat verirsən? Bu hələ hamısı deyil. Hakimiyyət daxili mübarizəyə müdaxilə etdiyinə görə, tutulduğu sonuncu həbsindən qurbanı öhdəliklə bıraxıblar. Yəni, adam üzərinə yazılı öhdəlik götürüb ki, dırnaqarası dövlətçilik məsələlərində hakimiyyətlə əməkdaşlıq edəcək. Bunu özü də sonralar etiraf edib və bu öhdəliklərdən irəli gələn vəzifələr daxilində 2018-ci ilin martın 25-də DTX sədri Mədəd Quliyevlə görüşüb, aprelin 1-də Londona hicrət edib və bir neçə həftə sonra lazımi avadanlıqla təchiz edilərək müxalifətə qarşı mübarizəyə başlayıb. İndi siz özünüz müəyyən edin, belə əməllərin sahibinin adı nədir? Dünən bu adam dəridən qabıqdan çıxıb sübut etməyə çalışır ki, bəs onun haqqında mən yalan demişəm. Bəs o, Mədəd Quliyevlə martın 31-i yox, 25-i görüşüb. Qurban əvvəl iddia edirdi ki, güya o siyasi məhbusları azad etdirmək üçün Mədəd Quliyevlə görüşüb. Dünən isə tam ayrı nağıl danışır və bildirir ki, bəs o özü getməyib, onu iki nəfər DTX əməkdaşı Mədəd Quliyevin qəbuluna aparıb. Əgər onu zorla aparıblarsa, niyə istimaiyyətə məlumat verməyib, niyə bu faktı 6 ay gizlədib, niyə 11 ay sonra fərqli versiya irəli sürür? Bir sözlə, indi qurban özü-özünü elə dolaşdırıb ki, heç mədəddən də mədəd gözləyə bilməz. Bu özünü elə aparır ki, sanki Naxçıvandakı dırnaqarası ideal idarəçiliyi bütün ölkəyə daşmaq təklifi ilə mətbuatda çıxış edən, Əliyev rejiminin Adil Qadri missiyasını üzərinə götürüb, Fuad Ələskarovu MT-nin naziri olmağa ən layiqli namizəd kimi təklif edən, çoxsu dindar olmaqla 33 nəfər Azərbaycan vətəndaşını güllələyən Mədəd Quliyevi vəsf edən, İlham Əliyevə məktub yazan, dili ilə ondan vəzifə istəyən bu yox, biz olmuşuq. Adama deyirsən, Azərbaycan Xalq Cəbhəsi hökumətindən tək adamsan ki, 16 min dollar yardım almışsan.
İzahını ver görək, qazi olmusan, kəşfiyyata gedib dil gətirmisən, ya silah almısan, deyir dövlət sirridir. Halbuki o sirri qurbanın özündən başqa hamı bilir. İndi keçək şəriət dövləti məsələsinə. Əlbəttə, milli şuura olaraq bizim gündəliyimizdə belə sərsən bir məsələ olmayıb. Bu məsələni Nardaran hadisələrindən bir gün əvvəl həmin kəndə zühur etdiyi bildirilən Qurban Məmmədov müzakirəyə təqdim etməyə cəhd göstərib, biz də ağzından vurmuşuq. İndi bu buyurur ki, güya London hicrətindən sonra biz bunu ortaya atmışıq ki, Britaniya hökuməti buna oturum verməsin. Əvvələ məşhur Ağa xandan başlayaraq öz ölkəsində təqib olunan bütün İslam üləmaları məhz Britaniyaya gəlib orada sığınacaq alıb. Bugün Britaniya ən çox İslam inanclı insanların yaşadığı ölkədir. Əgər bizim belə niyyətimiz olsaydı, ilk növbədə qurbanın şəriət dövləti kriminalının yox, MTN və DTX ilə əməkdaşlığını önə çəkərdik. Çünki son illər Britaniya hökuməti Rusiya FSB-sinin bu ölkədə törətdiyi natəmiz işlərdən çox acıqlıdır. Bizim belə bir niyyətimiz yoxdur və əslində Qurban Məmmədov kimi birisinin hardasa daldalanması, bu ölkədən uzaq olması daha faydalı görünür. Bir daha bəyan edirəm, Qurban belə fikirləri toplantıda qaldırıb, cavabını alıb, hətta sonra elə Namizəd bəyin ofisində İbrahim İbrahimli və Məhəmməd Talablının iştirakı ilə bunun doğru olduğunu sübut etməyə çalışıb. Namizəd bəy həmin vaxt hələ nümayəndəlik institutu ləğv edilmədiyi üçün tez-tez məhkəmə işlərinə çıxdığından bəzən izlaslarda iştirak etmirdi. Həmin izlasda da olmadığı istisna olunmur. Maraqlı bu deyil, maraqlı odur ki, özünü İslam təəssübkeşi qələmə verən bu adam hicrət məsələsi gələndə Məkkə Mədiniyə, Quma, Nəcəf ilə Əşrəfə deyil, Londona mühacirətə gedir. Bu suallardan yayınmaq üçün bu dırnaqarası millət qəhrəmanı 20 min adamı bloka atıb. Şübhəsiz bəzi vicdanlı yanılanlar var, amma Azəri Fridum ailəsinin xeyli hissəsi Mədəd Quliyevin ögey övladlarıdır. Qurban Milli Şuranın onun rəhbərliyinin ünvanına bütün nəlayiq ifadələri işlətdikdən sonra özünün hakimiyyətə xidmətin belə sığortalayır. Əli Kərimlidən, Cəmil Həsənlidən, Gültəkin Hacıbəllidən, Tofiq Yağubludan İlham Əliyev yaxşıdır. Hakimiyyət əlaltılarının sığındığı başlıca tezisdir bu. Rauf Arifoğlu da bir müddət İlham Əliyev Əli Kərimlidən yaxşıdır tezisi altında manipulyasiya edib, axırda öz ordenini aldı. İndi deyəsən, qılınc qurbanın da sinəsi orden üçün qəribsəyib. Axı xaricdə işləyən əməkdaşların təltifini imzalayanda axırda qeyd olunur ki, mətbuatda dərc edilməsin. İndi qurban da azüqəsini götürüb düşüb Əli Kərimin üstünə ki, hakimiyyətin bütün ləyaqətsiz, şərəfsiz, namussuz əməllərinin hədəfi olan Əli Kərimli sən demə hakimiyyətə işləyirmiş və gərək cəhbəçilər aldanmasın. Necə olur ki, Əli Kərimli 25 ildə 93-cü ildə aldığı bir mənzildə yaşayır? Partiya üçün ofis kimi aldığı rəsmi mülk sənədi olan sahənin 8-9 ildir qapısı Fövqəladə Hallar Nazirliyi tərəfindən qaylaqlanır. Amma 93-cü ildə mənim Bakı şəhərində mənzilim yoxdur bəyanatı verən, bu məqsədlə hakimiyyətdən 16 min dollar yardım alan Qurban Məmmədov Əliyevlərin idarəçiliyi dövründə yalnız bir binada 25 mənzil alır. Sənədi olmayan bu mülkləri kirayə verə bilir. Əhalini alladıb Azəri Fridum ailəsi üçün pul dilənir. Nəticədə də o yox, Əli Kərimli hakimiyyətin adamı olur. Bu necə məntiqlidir? Öz oğlunun qəhrəmanlığından danışıb Əli Kərimliyə, bəs sənin oğlun nə edir sualını ünvanlayır. Ümumiyyətlə, mən övladların bu müzakirəyə cəlb edilməsinin əleyhinəyəm. Amma sənin oğlun 6 gün həbsdə olub və buna görə Britaniyada siyasi sığıncaq əldə edib. Əli Kərimlinin oğlu 2013-cü ildə bir ay həbsdə olub, təhsil vizası ilə Londonda ən yüksək hüquq təhsil alıb və son illərdə iş vizası ilə ABŞ-da çalışır. Sənin uşaqlarından fərqli olaraq nə heç bir dövlətdən sığıncaq istəməyib, nə də mühacir kimi yardım almayıb, öz zəhməti ilə dolanır. Yeri gəlmişkən bu sualı ancaq yapçılar və Qurban Məmmədov verir. Necə olur ki, hakimiyyətin qarşısında öhdəliyi olan Qurban Məmmədov çox rahat ölkəni tərk edə bilir, amma 12 ildir xarici pasportu qanunsuz olaraq əlindən alınmış Əli Kərimli olur hakimiyyətin adamı. Axı Qurban Məmmədov həmişə iddia edir ki, onun hüququ məntiqi çox güclüdür. Təsəvvür edin ki, adam özü qasıb xaricə, iki oğlun ölkədən çıxarıb və xalqı da üsyana çağırır. Görün, necə çox bilmiş ədalətli lider, boynuna dırnaqarası xilaskarlıq gəlmiş qəhrəmandır bu gülünc qurban.
İndi qurbanın efirində kimsə ona deyəndə ki, 19 yanvar mitingində sizin də böyük uğurunuz olub. Bu sözlərdən o xamış olur. Yalancının yaddaşı olmaz. Bu adamların da, onun özünün də yaddaşı körləşib. Mitingdən bir gün əvvəl, yanvarın 18-də qurban 19 yanvar mitingini pozmaq, adamların aksiya gəlişini önləmək üçün nə mümkünsə edib, yalan danışıb, bomba, terror ola biləcəyi təhlükəsi ilə adamları çəkindirib. Amma məqsədinə nail olmayıb. Onun çürük fikirləri də, ondan seçilməyən vücudu da iflasa uğrayıb. Necə olur, mitingdən qabaq Azərbaycan hakimiyyəti qasırğa, tufan təhlükəsi ilə adamları qorxudur, məktəbləri bağlayar, eyni vaxtda qurban da mitingdə bomba və terror təhlükəsi olacağının xəbərdarlığını edir. Dırnaqarası xilaskar missiyasını işə salıb, adamları məhsul meydanına gəlməməsi üçün haray qaldırır. Bu təsadüf yoxsa anti-miting fəaliyyətinin koordinasiyasıdır. Ay, sən məni biya biləməz. Ay, sən məni biya bilmə, millətin gözün qabandıdır.